O mənə indi irad tuturlar ki, ayın 8-də Şuşanın azad olunması münasibətində təbrik elədin, 9-unda da başladın müxalifətçiliyə. 9-unda siz elədiniz də, gördüyünüz işi zay elədiniz. Mən 8-də Şuşanın azad olunması zamanı təbrik eləyəndə nə dedim? Dedim, yaxşı oldu ki, təzyiqlərə baxmayaraq dayanmadın. O dayandı. Özüm də peşman oldum ki, mən deyirəm dayanmadın, dayandın. Bu iş bitə bilərdi. Bitə bilərdi. Özü də heç bir etnik təmizləmə filan lazım deyildi, olmayacaqdı. O silahlı dəstə gedəcəkdi, bütün erməni vətəndaşlara da imkan yaradılacaqdı ki, gəlin rahat yaşayın. Amma Əlbəy, siz yəni, məsələyə cəmiyyətdən biri kimi yanaşırsınız. Bəli. Amma prezident de kürsüdə oturub və məsuliyyəti var, daha çox məlumatı var. Yəni, qarşı tərəfin izahı da budur ki, başqa faktorlar var idi, Rusiyanın təhdidi var idi. İndi yoxdur, necə olur ki, maraqlıdır. Maraqlıdır. Deməli, özləri özlərin təliyə salıblar. Demək, Fərrux yüksəkliyi necə götürürlər? Təsəvvür eləyək ayın 8-idir. Bəli, bəli. Məsələ o yerdədir. Bəli. Həmin vaxtı deyək ki, təhdid mi var, nə mi var? İlham Əliyev deyir ki, mən məcburam dayandıram. Həmin vaxtı təhvil verir Popuxustu sizə. Bəli. Ayın 8-i deyir ki, bundan sonra sən qərar ver, necə edəcəksən. Və siz o qərarı verməlisiniz. Bəli. Nə qərar verirsiniz? Aa, çox yaxşı. Kəşk eləyəkdir. Deməli, mən dərhal deyərdim ki, mən müttəfiqlərimlə, mən bu işdə tək deyiləm ki, Türkiyə vardı bizim yanımızda. Mən Türkiyə ilə məsləhətləşməliyəm, lap nə olur olsun. Hətta Bakını vuracaqsansa da mən Türkiyə ilə məsləhətləşməliyəm. Mən ölkənin parlamenti ilə məsləhətləşməliyəm, partiyalarla məsləhətləşməliyəm. Mənə bir neçə gün vaxt lazımdır. Bir neçə gün. Və sonra da müdafiə nazirini çağırıb deyərdim ki, sənin bir neçə gün vaxtın var. Mən bir neçə gün uzadacağam prosesi. Sən də bu bir neçə günün ərzində bəlkə ayın 8-inə qədər artıq o imkanlar dəyərləndirilmişdir. Xeyr, əvvəlcədən görünürdü ki, artıq əvvəlcədən görünürdü ki, Rusiyanın Şuşada daxil artıq deməli heç bir xüsusi etirazı olmamışdı. Artıq o görünürdü və məlumatlar var. Bundan bağlı sonradan Putinin çıxışı da olmuşdu, görünürdü. O zaman ki başlamışdı, bilirsiniz, hərbi əməliyyat keçirmək, hansı ölkəni vurmaq, su içmək deyil ki, bu uşaq başı aldadan kimi ay vuracaqlar, nə edəcəklər? Ukraynadakı əməliyyat üçün bir il hazırlaşdılar. Bir il hazırlaşdılar. Biz Putin'dən danışırıq. Bəli, Putin bir il hazırlaşdı Ukraynanı vurmaq üçün. Bəli, amma bizə də iki ay lazım idi. Heç olmasa bizə də həmin deməli əməliyyatın mikrosunu həyata keçirməyə deməli bir iki ay vaxt lazım idi. Olsun iki həftə, olsun bir həftə, daha bir gecənin içində yox ki, mən deməli prosesi uzadardım. Mütləq Türkiyə ilə məsləhətləşərdim. Deməli, amma bir, belə bir gün ona gedərdim. Artıq raket atılmışdı. Artıq heç nə atılmamışdı. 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 Ne aradan iki il keçib, hanı o raket? Hanı o raket? Yoxdur elə bir şey, onu uydurmuşdular. Deməli, Ermənistan atmışdı. Ermənistan atdığı raketlərdir. Ermənistan atdığı raketlərdir. Onlar da bizim üçün elə bir xüsusi təhlükəli deyildi. İskəndər də atmışdılar da bizə. Ermənistan atmışdı. Rusiyadan bizə raket atılmayıb. Onu dünya görərdi. İndi siz bax, bu Rusiya-Ukrayna savaşında indi göründü ki, səmadə nə baş verirsə, onun neçə ölkənin kəşfiyyatı izləyir. Elə deyil. Necə ola bilər ki, Bakıya Rusiya raket atıb, amma bunu bir dənə deməli ABŞ Sputnik bunu izləyə bilməyib, Böyük Britaniya bunu izləyə bilməyib, heç arada bu məlumat getməyib. Elə şey yoxdur, nağıl idi. Cəmaatı qorxutmaqdan ötürü idi. Vaxt qazanmaq lazım. İcazə verin, mən həmin gecənin rəhbərliyini eləyim. Aha, bəli. Deməli, siz məsləhət deyirsiniz ki, məsləhətləşməliyəm. Müttəfiqlərlə, cəmiyyətlə məsləhətləşməyəm. Bəli. Aha, bəli. Sonra və orada böyük bir sıralama gəlir məsləhətləşmək üçün. Təbii ki, ilk növbədə Türkiyə. Və Türkiyədən də xahiş olacaqdı ki, heç olmasa bir gündə, deməli, hörmətli Türkiyə prezidenti Putinlə danışacaqdı, o vaxt aparacaqdı, tutaq ki. Deməli, o arada mən Ermənistanla da birbaşa danışığa keçərdim. Uzatmaqdan ötürü həm də prosesi, həm də elə özümüz nə zamansa bunu həll eləməliyik. Mən inanıram ki, açığı, biz bu problemi birbaşa özümüz həll eləməliyik Ermənistanla. Ermənistanla da danışığa başlayardım. Daha onu aşağılamaq filan yox, onu aşağılamalıdır. Belə deyək də, ordu öz hərbi zəfəri ilə. Amma siyasətçilərin işi bir-birini aşağılamaq olmalı deyil. Mən elə Paşinyanla da birbaşa əlaqə yaradardım. Deyərdim ki, əgər siz hazırsınızsa müəyyən bir kompromislərə, niyə görə bura əlavə bir sülh məramlı qüvvə göndərək və s. və ilaxır, onunla da məsləhətləşmə aparardım. Parlamentin iclasını, fövqəladə iclasını toplayardım. Müxalifət partiyalarını qəbul eləyərdim. Görün, nə qədər proses gedəcəkdir bu prosesin gedişində və dediyim kimi, axı, ikinci bir təlimat da olacaqdı orduya. Onlar da maksimum, onlar bu fürsətdən istifadə eləyəcəkdilər. Ya biz çox qısa müddətdə, onsuz da
Orada vəziyyət necə idi? Sonradan biz demədik ki, Komsomolsku Pravdada ermənilər özləri verdilər məlumatı ki, Arayikin yanında həmin gecə orada 7 adam qalınmış. O qoca nənələrdən başqa da, tutaq ki, orada 7 nəfər adamla Arayik keçirdib həmin gecəni Xan kəndində. Getmişdilər faktiki. Deməli, bizə orada bir neçə gün vaxt lazım idi. Bir neçə günə onlar ordunu mühasirəyə düşməməyə görə vuruşmayacaqdılar, vuruşa bilərdilər. 25 minli ordu vardı. Amma biz elə bir pozisiyadaydıq ki, bizim ordumuz. Onlar mühasirəyə düşəcəkdilər. Mühasirəyə düşməyin panikasından qaçacaqdılar. Biz də deyəcəkdik ki, bir halda ki, daha ordu da getdi. Çox yaxşı beynəlxalq aləmə, Minsk qrupuna, bütün deməli dünya liderlərinə hamısına müraciət eləyəcəkdik ki, məsələnin hərbi tərəfi bitib, bizim dinc erməni sakinləri ilə heç bir problemimiz yoxdur. Lap hətta sizin də iştirakınızla biz onların hamısını qəbul eləyəcəyik, onların mülkiyyət hüquqları təmin olunacaq, onlara hansısa zərər dəyibsə odunu ödəyəcəyik, gəlsinlər yaşasınlar. Heç bir etnik təmizləmə filan da olmayacaqdı. Bizə qarşı o ittiham da olmayacaqdı. Sadəcə bir neçə gün prosesi uzatmaq lazım idi.